Var olduğu bir ildən çox bir müddətdə dünyada 3 milyondan çox insanın ölümünə səbəb olan koronavirus eyni zamanda 160 milyondan çox insanın bədənində yaşayıb. Mütəxəssislər bu virustan can qurtarmağın əsas yolunu qaydalara əməl etməklə yanaşı peyvənd olunmaqda görürlər. Dünya təcrübəsi də onu göstərir ki, peyvəndləmə prosesi sürətlə gedən bir çox ölkələrdə artıq normal həyat bərpa olunmağa başlayıb. İtaliya, Fransa, Böyük Britaniya və s. Azərbaycana gəlincə isə hələ ilk vaxtlarda müəyyən tədbir görülməyə başlayıb. İlk vaksinasiya prosesinə start verən ölkələr sırasında yer alıb və ölkəmizə 3 müxtəlif ölkədən vaksinlər gətirilib. Bununla da insanların seçim şansı artıb. Hazırda vətəndaşların sürətlə vaksinasiya prosesi həyata keçirilir. Burada hədəf əhalinin təxminən 3-də 2 hissəsində immunitetin istər təbii, istər süni yolla əldə edilməsidir. Yəni, təbii yolda bu xəstələnənlərdir, hansı ki, xəstəlik keçirərək immuniteti qazanırlar. Süni yolla isə biz peyvəndləmə nəticəsində buna nail ola bilirik. Əgər bu say dediyim qədər, yəni əhalinin ümumi sayının 3-də 2-sini əhatə edirsə, onda epidemioloji proses qırıla bilər və biz o zaman rahat nəfəs ala bilərik və bu yoluxanların sayı kəskin olaraq azalar və infeksiyon proses nəzarət olunan həddə çata bilər. Ancaq buna qədər çalışmaq lazımdır ki, əhali kifayət qədər aktiv olaraq bu işdə, yəni peyvəndləmə işində iştirak etsin və günbəgün belə deyək ki, peyvənd olunanların sayı sürətlə artsın. Şəhərdə apardığımız sorğuların nəticələrinə əsasən deyə bilərik ki, vətəndaşların çoxu elə əvvəlki həyatı üçün darıxıb və buna görə koronavirusa qarşı peyvənd olunub. Peyvənd olunmuşsunuz? Bəli, bəli. Bir ya iki? Yox, birinci olmuşum, ikincisi olacağım, 10-15 gün. Özünüzü necə hissedirsiniz? Yaxşı hissedirik. Olmuşam. Hər iki dozanı? Olmuşam, hər iki dozanı olmuşam. Evdədir, sənətim də var. Özünüzü necə hissedirsiniz? Yaxşı. İkisini də vurmuşam. Peyvənd olunmuşsunuz? Birincilər sırasında, ikisini də vurmuşam. Necə hissedirsiniz özünüzü? Lafayalo. Bəli, burada olmuşum. Birinci və ikinci dozu, hər ikisini? İkisini də burada olmuşum. Bəli, olmuşuq. Bir və ikinci, hər iki dozanı? Bəli, hər iki doza olmuş. Özünüzü necə hissedirsiniz? Çox yaxşı. Bəli, olmuşum. Bir, iki. Hər ikisini yox? Hər ikisini də. Bəli, pasport. Peyvənd olunmuşsunuz? Hər iki dozanı? Yox, biri. Vətəndaşların bəziləri isə müəyyən xəstəlikləri olduğu üçün vaksin vurdura bilməyiblər. Peyvənd olunmuşsunuz? Xeyr. Niyə? Çünki olmaz bana. Xeyr. Niyə? Hələ çağırılmamışam. Özüm də getmək fikrim yoxdur. Yox, belə istəmirsiniz də, yəni peyvənd. Belə istəmirəm. Niyə? Həm də şəkər var, olmaz bana peyvənd. Xeyr. Niyə? Bilmirəm, olacam. İnşallah olmalıyam. Alınacam. Nə zaman? Məndə allergiya var biraz ona görə. Niyə? Peyvənd olunmuşsunuz? Yox, xeyr. Niyə? Allergiyam var ona görə. Yox, allergiyin adamam ona görə. Baş infeksionist Təyyar Eyvazov müsahibəsində elə bu barədə danışıb. Bildiyiniz kimi Azərbaycanda bir neçə peyvənd belə deyək tətbiq olunur və bunların adları əhaliyə bəllidir. Və indiyənə qədər aparılmış vaksinasiya göstərir ki, bunlar kifayət qədər effektiv və təhlükəsiz preparatlardır. Və peyvəndlərin icra olunmasına əks göstərişlər özü mütləq və nisbi olaraq iki yerə bölünür. Mütləq odur ki, bunları heç vaxtı vurmaq olmaz. Belə hallar yalnız peyvəndin və onun tərkibində olan maddələrinə hər hansı birinə qarşı insanda güclü allergik reaksiyasının olmasıdır. Yəni, tutalım ki, haçansa bu peyvənd vurulubsa, ya bunun birinci dozası vurulubsa, güclü allergik reaksiyası olubsa, onda bunun ikincisini vurmaq olmaz. Belə insanların sayı çox cüzidir. Yəni, indiyənə qədər belə deyək ki, artıq peyvənd olunanların sayı 2 milyona yaxınlaşır. Yəni, demək olar ki, heç rast gəlmir. Amma ikinci nisbi əks göstərişləri var. Bunlar hal-hazırda kəskin infeksiyon xəstəliyi keçirənlər və yaxud da ki yanaşı xəstəliklərin kəskinləşməsi olan hallarda təbii ki, o müddətlərdə bunu vurmaq olmaz. Müəyyən vaxt keçəndən sonra, yəni 2-4 həftə keçəndən sonra bu proseslər səngiyəndən sonra yanaşı xəstəliklər təbii ki, müraciət edərək bu peyvəndi almaq olar. İri ticarət mərkəzlərində, parklarda, kafe və restoranlarda yaxınlarımız, dostlarımızla deyib gülmək üçün hər birimiz darıxmışıq. Darıxdığımız günlərə qayıtmaq isə öz əlimizdədir. Peyvənd olunmalıyıq. Bunu biz yox, dünya təcrübəsi deyir.